Estonyalı atlet Slackliner İstanbul'da bir ilke imza atıb. O, kəndir üzərində bir qitədən digərinə keçib. Bəli, yanlış eşitmədiniz. Jan Rose ölümə meydan oxuyaraq Avropa və Asiya qitələrini birləşdirən 15 İyul şəhidləri körpüsünə paralel çəkilmiş kəndir üzərindən keçən ilk şəxs olub. O, Bosfor boğazından 165 metr hündürlükdə 1074 metr məsafəni qət edərək İstanbul sakinlərini və şəhərin qonaqlarına həm həyəcanlı, həm də unudulmaz anlar yaşadıb. Körpü üzərindən çəkilən Slackline avtomobillərin üzərindən keçir. İp üzərində yeriyərkən nəqliyyatın aramsız axını diqqəti yayındırırdı. Çox səs-küy vardı, çünki avtomobillər məni görəndə siqnal verirdilər. Mən ətrafdakı təyyarə və helikopterlərin səsini də eşidirdim. Əlbəttə, bu şəhər mühitidir. Şəhər mühitində Slackline təbiətdəkinə nisbətən çətin olur.